Hoş gördük, hörmətli deputatlar, hörmətli media nümayəndələri. Hörmətli həmkarlar, bizim bugünkü iclasımız həm kədərli, həm də əlamətlər hadisələr ərəfəsində keçirilir. Bugün mayın 8-də Azərbaycanın qədim mədəniyyət mərkəzi Şuşanın Ermənistan silahlı qüvvələri tərəfindən işğal edilməsinin 28-ci il dönümü tamam olur. Şuşa şəhərinin işğalı Dağlıq Qarabağ bölgəsini Azərbaycandan qoparıb Ermənistana birləşdirmək və yerli Azərbaycanlı əhalini atababa torpaqlarından qovub çıxarmaq üçün həyata keçirilən hərbi təcavüzün bir mərhələsini təşkil etmişdir. Tarixən bütün Qarabağ bölgəsinin mərkəzi şəhəri olan Şuşanın işğalı ilə erməni şavinistləri Azərbaycanın böyük bir bölgəsinin tam etnik təmizlənməsini başa çatdırmışlar. Ermənistandan və Azərbaycanın işğal edilmiş ərazilərdən didərgin salınmış 1 milyondan çox soydaşımızın 22 min nəfəri Şuşa sakinidir. Onlardan biri bugün bizimlə bərabərdir. Əsra Məmmədli Şuşada doğulmasa da ruhən Şuşaya bağlıdır və doğma yurdunun həsrəti ilə yaşayır. Mən istərdim ki, biz onu dinləyək. Hörmətli Sahiba xanım, hörmətli bizim millət vəkillərimiz. Mən Şuşadanam. Atam da, anam da, babam da, ulu babalarım da Şuşadandı. Babalarımın əcdadları da Şuşadandı. Amma təəssüf ki, mən Şuşada doğulmamışam. Nəinki doğulmamışam, heç Şuşanı görməmişəm də. Sizcə bu necə hissdir? Mən Şuşamız barədə yalnız ata-anamı və nənə-babalarımın dedikləri qədər bilirəm. Bu isə deməkdir ki, mən də atam və ulu-babalarım qədər Şuşalıyam. Bilirəm ki, məni çox yaxşı anlayırsınız. Amma məni hiss etməyinizi istəyirəm. Mənim səsimi dünyaya çatdırın. Çatdırın ki, mənim çəkdiyim bütün ağır acını, yaşadığım hissləri digər ölkələr də yaxşı anlasınlar, yaxşı duysunlar. Qoy duysunlar ki, Şuşalı olub, Şuşanı görməmişəm, Şuşalıyam. Fəqət, anam mənə Şuşada layla oxumayıb, Şuşalıyam. Lakin cıdır düzündə gül çiçəklər arasında ayaq yalın qaçmaq da mənə nəsib olmayıb. Şuşalıyam. Şuşanın qarlı, dumanlı dağlarını görməmişəm. Şuşalıyam. Şuşanın bulaqlarının suyunu içməmişəm. Şuşalıyam. Şuşada çıxan xarı bülbülü görməmişəm. Şuşalıyam. Şuşada Qarabağ şikəstəsini eşitməmişəm. Hiss edirsiniz məni. Qoy dünyada anlasın və hiss etsin ki, Şuşa mənim doğma torpağımdır. Qoy bütün hamı anlasın və hiss etsin ki, Şuşa Azərbaycandır. Qarabağ Azərbaycandır. Torpaq isə müzakirə olunmur.